Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi xüsusi karantin rejimi dövründə əməkdaşlarını icazə e-gov az portalında qeydiyyatdan keçirən bütün təşkilatlara xəbərdarlıq edib. Təhlillər zamanı müəyyən edilib ki, zəruri saydan artıq işçilər barədə məlumatlar portala daxil edilib. Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov CBC-yə müsahibəsində bildirib ki, bütün təşkilatlar özlərinin xidməti və əmək müqaviləsi bağladığı şəxsləri sistemə daxil etməli olduqları halda bəziləri bu tələbi pozur. 9 aprel tarixindən etibarən bütün təşkilatlar, özəl təşkilatlar, eyni zamanda bayaq adlarını qeyd etdiyim təşkilatlar sistemə daxil olub, zərur olmayan işçiləri sistemdən çıxartsınlar və əmək müqaviləsi bağlı özlərinin əmək müqaviləsi ilə onlarda işləməyən şəxsləri, əgər xidmət müqavilələri yoxdursa, bu şəxsləri də sistemdən çıxartsınlar. Bundan başqa verilən xəbərdarlıqdan digəri də ondan ibarət idi ki, 65 yaşdan yuxarı əgər şəxslər daxil ediblərsə sistemə, bu şəxsləri də adlarını siyahıdan çıxartsınlar. Çünki Nazirlər Kabinetinin qərarı ilə 65 yaşdan yuxarı şəxslərin ümumiyyətlə çölə çıxması qadağan olunmuşdur. Fəaliyyətinin davam etdirilməsinə icazə verilməmiş özəl hüquqi şəxslərin mühafizəsi və texniki təhlükəsizlik əməkdaşları istisna olmaqla digər işçilər barədə məlumatları silmək tələb olunur. Bütün təşkilatlara artıq şərait yaradılıb, yəni bugündən etibarən də sistemdə əlavə et və eyni zamanda ləğv et funksiyaları artırıldı ki, onlar daxil etdikləri əməkdaşları zəruri bildiklərini saxlasınlar, digərlərini isə sistemdən silsinlər və sistemdən sildikləri zaman yenə də öz siyahlarında onların adı görsənəcək, amma dayandırılmış kimi, yəni onlar artıq çölə çıxa bilməzlər, onların icazələri ləğv olmuş oldu. Dövlət Agentliyi zəruri əməkdaşlarının sayını müəyyən edərək icazə e-qovaz portalından digər əməkdaşların adlarını silməyənlərə də müraciət edib. Karantin rejimi qaydalarına zidd olan icazələr portaldan avtomatik rejimdə ləğv ediləcək.